Xəbərlərə keçməmişdən öncə zəhmət olmasa kanala abunə olun və videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Tanınmış stilist Anar Ağakişiyev aralarında problem yaranan aparıcı Nanə Ağamalıyevaya söz atıb. Ola yazır ki, sənətçi sosial media hesabında əyləndiyi anların videosunu paylaşaraq, biz sən bədbəxtdən fərqli olaraq sosiallaşırıq və fotosofun dibinə girmirik, yazıq sözlərini yazıb və yarpaq smiley-i əlavə edərək aparıcının adına eyham vurub. Qeyd edək ki, Nanə Ağamalıyevanın ATV-dən gedəcəyi bildirilirdi. Buna səbəb isə Ağakişiyevə telekanalın efirinə çıxan aparıcıların saç və makyajına nəzarət etməsi tapşırılması idi. Qafqazinfo-nun iddiasına görə rəhbərlik əməkdaşlarına bildirib ki, stilistin fikri ilə razılaşmayanlar işdən çıxa bilər. Ağamalıyevanın da gedişi bununla əlaqə imiş ki,